Salam əziz dostlar, əziz oxucular, yenidən sizin hər birinizi görməkdə məmnunum. Çox xoş olur ki, yenidən sizlərlə bir araya gəldik. Bugün bir tədbir keçiririk. Bu tədbir 20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli şairi və bütün dövrlərin görkəmli şairi Mükarim Müşfiqə həsr olunur. Və mən istəyərdim ki, tədbirə keçməzdən əvvəl bir şairin ruhunu bir dəqiqə üzgünlə yad edək, sonra tədbirimizə keçirik. Dostlar, biz bugün Mükarim Müşfiqin həyatında yaradıcılığını nəzər salacağıq. Tədbiri Məzəkəli Qurbanov dostum və əməkdaşımız Ayxan Sörünlə birlikdə aparırıq. Və bizim qonaqlarımız da var. Hamımızın sevimlisi, doğmamız Xəzər Süleymanlı və növbəti qiraətçi Rəşad Mükarim. Gəl onları bir qonaqları istəyəlim. Mən istəyirəm ki, Mükarim Müşfiqin həyatı barədə dostum Ayxan məlumat versin, sonra yaradıcılığı haqqında məlumat verim. Və gözəl şeydirlər dinləməyə keçək. Əziz dostlar, hörmətli tədbir iştirakçıları, mən də həm kitabxanamız, həm öz adından hər birinizi salamlayıram. Gəldiyiniz üçün sizlərə təşəkkür edirik və istəyirəm çox vaxt itirmədən, Zəkəriyyən də dediyi kimi, 20-ci əsrdə, 20-ci əsr klassiklərindən olan Mükarim Müşfiqin həyatına, həyat və yaradıcılığına bir qısa səyahət edək. Azərbaycan poeziyasının incilərindən olan Mikail Müşfiq ziyalı ailəsində 5 iyun 1908-ci ildə dünyaya göz açmışdı. Körpə vaxtlarında 6 aylığında anası Züleyfə xanımı, 1914-cü ildə 6 yaşında atası Mirzə Əbdülqədir İsmailzadəni bilir. Və ondan sonra isə Mikail Müşfiq əmisinin, bibisinin və nənəsi Qızqayıt xanımın himayəsində olur. Yer gəlmişəm, onu qeyd edim ki, nənəsindən danışarkən Mikail Müşfiqin Mikail Müşfiq olaraq formalaşmasında, onun poetik şair kimi yetişməyində nənəsi Qızqayıt xanımın sözü rolu olub. O, hələ balaca vaxtlarından Mikail Müşfiqə bayatılar, şeirlər, hekayələr, xalq dastanları, nağıllar və s. anlataraq şairin dünyasına rəngarəngilik qatır. Yəni, şairdə bu lirik və romantiklik nənəsi Qızqayıt xanımdan gəlir. 1920-1927-ci illərdə Darülfünun müəllimi seminariyasında və eyni zamanda 12 nömrəli 2-ci dərəcəli məktəbdə təhsil alınır, orta təhsilini orada bitirir. 1927-32-ci illərdə isə Azərbaycan Dövlət Pedagoji Universitetinin o zamankı adı ilə Azərbaycan Dövlət Darülfünun məktəbini Filologiya Fakültəsində daxil olur. Bitirdikdən sonra isə 7 ömrü ərzində pedagoji fəaliyyətlə ədəbiyyat müəllimi olaraq fəaliyyət göstərir, məşğul olur. 1931-ci ildə Dilbər Axundzadə ilə tanış olur. Dilbər Axundzadə repressiya qurbanlarından olan İdris Axundzadə, tanınmış ziyalı İdris Axundzadənin qardaşı qızıdır və o, İdris Axundzadə ilə Gəncədən Bakıya gəlir. Mikail Müşfiqin məzuniyyət gecəsində onlar tanış olurlar. 1932-ci ilin aprelində nişanlanır və 1933-cü ilin iyun ayında ailə həyatı qurulur. Mikail Müşfiqin gecə evlənməyin bir əsas səbəbi var idi. Çünki Dilbər xanım ona bir şərt qoşmuşdu ki, bəs mən
öz ayaqlarım üstündə durmalıyam, təhsil almalıyam. Biz universiteti bitirəndən sonra ailə həyatı qura bilərik. Mikail Müşfiqin toy məclisindən tanınmış siyalılardan Hüseyin Cavid, ki o da repressiya qurbanlarından da sürgün olur, bilirsiniz. Hüseyin Cavid rəhbərliyə edir. Hüseyin Cavid'dən söz düşmüşkən, ki maraqlı məqam var, istəyirəm onları sizin nəzərinizə çatdırım. Bir gün şair Mikail Müşfiqlə Hüseyin Cavid nərdə oynayır və nəqdə Hüseyin Cavid Mikail Müşfiqə uduzur. Bu sözlər deyir ki, Müşfiq, sən elə bilmə ki, mən oyuncu deyiləm. Sadəcə, gələcəyin şeir tacidarı olan olacaq şairinə qalib gəlmək istəmədim, deyə Hüseyin Cavid bildirir. Və Hüseyin Cavid o dövrdə 20-ci əsrin 20-30-cu illərində ümumiyyətcə həqiqətən çox çətin bir vəziyyət idi. Sovet hökuməti təzəcə qurulmuşdu və bu dövrdə bildiyimiz kimi repressiyalar tüğyan edir, Stalin repressiyaları. Hüseyin Cavid ona deyir ki, Müşfiq, sən o qədər odlu alovlu bir şairsən ki, qorxuram, ən sonda öz odun səni yandırar. Və Abdullah Şaiq də Müşfiqi bu ilə bağlı xəbərdarlıq eləmişdi. Ümumiyyətcə, Abdullah Şaiq, Rəsul Rıza, Hüseyin Cavid, Məmməd Rahim, Səməd Vurğun, Sabit Rəhman, Mircəlal Paşayev və s. kimi tanıdığımız ziyalılar onun yaxın dostları idi. Rəsul Rıza heç vaxt ağlına gəlməzdi ki, 1960-cı ildə yazdığı Qızıl Gül Olmayaydı poemasını bu gənc şairə həsr edəcək. 1934-cü ildə deməli yazıcı, daha da tanınmış pedaqoq, tərcüməçi Mikail Müşfiq Azərbaycan Yazıçılar İttifaqına üzv seçilir və Yazıçılar İttifaqına üzv seçildikdən sonra Mikail Müşfiqlə bağlı qara yaxma kampaniyaları yavaş-yavaş başlayır. Və bu qara yaxma kampaniyaları Stalinə o poema həsr edir, ondan sonra biraz səngiyir. Yenidən 1936-cı ildə təzdən Mikail Müşfiqə qarşı bir psixoloji hərəkət başlanılır. Ona əsasən əks inqilabçılıq və müsavatçılıqda itham edirlər. Əsaslandırırlar ki, Mikail Müşfiq Sovet hökumətinə qarşı silahlı üsyan təşkil eləmək istəyir, ümumiyyətcə dövlət çevrilişi eləmək istəyir və bir çox yazıçılar, şairlər, ziyalılar kimi Mikail Müşfiqi də tənqid obyektinə çevirirlər. Mikail Müşfiqdən danışarkən, onu da qeyd edim ki, 1920-ci illərin sonu 30-cu illərin əvvəllərində ölkədə xalq çalğı alətlərindən istifadə etmək qadağan olunur və bir şey ki, hətta tədrisinə belə icazə verilmir. Bir gün Mikail Müşfiqin yaxın dostlarından biri olan məşhur tar ustası Tarzən Qurban Primov Mikail Müşfiq ilə qonaq gəlir. Mikail Müşfiqin özü də biraz tarla məşğul olub, tar çalmağı bacarırdı. Və bu dövrdə, bu yerdə Mikail Müşfiq tara həsr etdiyi Nə deməkdir adlı şiirini deyir. Bundan təsirlənən Tarzən Qurban Primov yetim seygahı səsləndirir. Və bu yetim seygahının sədaları altında Müşfiqin hamımızın bildiyi məşhur Oxu Tar şiirini qələmə alır. Oxu Tar, Oxu Tar, səni kim unudar? Və 1937-ci ildə artıq Mirzəfər Bağırovu razı salmışdılar və beləliklə 1937-ci ilin may ayının 27-sində Mikail Müşfiqin həbs olmasına qərar verilir. 27-sində qərar verilsə də Mikail Müşfiqi 1927-ci il iyun ayının 4-ündə doğum günündən bir gün əvvəl həbs edirlər. O qədər fikirli olur ki, evə gələndə yaxınlıqda gözləyən qara maşını da görmür. Evə daxil olur, bir neçə dəqiqədən sonra gəlirlər onu həbs edirlər, təəssüf ki. Sonra mal mülkünü müsadirə edirlər. Bütün əsərlərini, yəni evdə olan bütün əsərlərini, o cümlədən Dilbər xanıma həsr etdiyi Dilbərnamə əsərini də oktyabr-noyabr aylarında yavaş-yavaş yandırırlar. Hətta belə bir məsələ var ki, Müşfiq deyib ki, bəs o Dilbərindir, onu verin özünə. Onu belə ona verməyiblər. Mikail Müşfiqin məhzəm ailəsinə biraz toxunum. Onlar iki qardaş, iki bacı olublar.
balaca qardaşı ilə bağlı çox da məlumat yoxdur. Amma böyük bacısı böyük xanım və balaca bacısı balaca xanım bunları da Mikail Müşfiq həbs olunduqdan sonra həbs edirlər. Böyük bacısı böyük xanımı deməli gəlirlər onu tutmağa, həbs eləməyə. Əsir düşməmək üçün icazə alır, mətbəxə keçir və üstünə yarım litr neft tökərək özünü təəssüflər olsun ki, yandırır. Və balaca bacısı, balaca xanım isə müstəntiqin başına qrafinka çırptığına görə sorğu əsasında onu Arxangelskə sürgün edirlər 6 illik müddətinə. Həyat yoldaşı Dilbər xanımı da həbs edirlər, ona ağır işgəncələr verirlər, hörükləri kəsilir, başını qırxırlar. Və ümumiyyətlə, o dərəcəyə çatdırırlar ki, ağlını itirəcək səviyyəyə gəlir. 1939-cu il mart ayının 7-sində ona bəraət verirlər. Amma bəraət verəndən sonra evə getmir, çünki o qədər sinir xəstəsi olur ki, şəkərli, diabet, böyrək və s. digər xəstəliklər tutur. Onu ruhi dispanserə yerləşdirirlər. İlkin vaxtlarda nəyin kimi Mikail Müşfiq, hətta o özünü də xatırlamırdı. Gəncəyə gedir, oradan sonra isə Mikail Müşfiqin bəraətindən sonra Bakıya qayıdır. Və Mikail Müşfiqin özünə geri dönərsək, 1938-ci il yanvar ayının 5-də SSRİ Ali Məhkəməsinin hərbi kollegiyasının keçirdiyi 20 dəqiqəlik, 15-20 dəqiqəlik məhkəmə müddəti ərzində Mikail Müşfiqə təəssüflər olsun ki, güllələnmə hökmü çıxır və heç də vaxt itirmədən onu elə həmin gecə, yanvarın 5-dən 6-sına keçən gecə Nargin adasında güllələnməyə aparırlar. Belə bir Yunan atalar sözü var. Haqq yiyilər, ancaq heç vaxt həzm olunmaz. Həqiqətən də bu belədir. Mikail Müşfiqi qətlə yetirən həmin o infaz timi, cinayətkar qrup, soyuq yanvar gecəsində qətildən geri dönərkən fırtınaya düşürlər və gəmi batır. O qrup hamısı məhv olur. Şair Mikail Müşfiqin özünə də çoxlu işgəncələr verirlər, əl-ayağı dırnaqlarını çıxardırlar. Ona hətta deyiblər ki, sən Əhməd Cavadı, Hüseyin Cavidi onlarla bağlı ifadə ver, biz səni sərbəst buraxacaq. Amma o bütünlükdə sözün həqiqi mənasında bir kişilik göstərib, əsl Azərbaycan kişiliyinin təcəssümü də deyə bilərik. Mikail Müşfiqlə bağlı çox danışmaqlar, həyatı ilə bağlı və təəssüflər olsun ki, bizim vaxtımız biraz məhduddur. Ona görə istəyirəm biraz Mikail Müşfiqin yaradıcılığına, onun qoyub getdiyi irsinə bir nəzər salaq. Yerə gəlmişkən onu da qeyd edim ki, ölümündən 20 il sonra, 18 il sonra 1956-cı ildə may ayının 23-də Mikail Müşfiqə bəraət verilir. Bu da necə olur? 1939-45-ci illərdə İkinci Dünya Müharibəsi, bizdə də 41-45-də Böyük Vətən Müharibəsi olur və bu müharibədən sonra yavaş-yavaş şəxsiyyətə pərəstiş azalır. Azərbaycan yazıçıları, Azərbaycan ziyalıları hamısı SSRİ Ali Məhkəməsinə müraciət edir və hərbi kollegiyanın qərarı ilə 23 may 1956-cı ildə Mikail Müşfiq bəraət edir. İndi isə yaradıcılığından danışmaq üçün sözü yenidən Zəkəriyyə ötürür. Çox sağ ol dostum, təşəkkür edirəm. Demək dostlar, təbii ki, Mikail Müşfiq 29 il ömür sürüb və bu 29 il ərzində çox möhtəşəm əsərlər qoyub getmişdir. Demək, onun ilk mətbu şeiri 1926-cı ildə Gənc İşçi qəzetində çap olunur və daha sonra 1930-cu ildə onun ilk kitabı, Küləklər adlı kitabı işıq üzü görür. Ora 50-100 şeir, iki tərcüməsi daxildir. Amma Mikail Müşfiqin daha çox yazdığını parlaq dövrü 32-35-37-ci illər arasında olub. O xüsusilə 1932-ci ildə günümüzün səsləri, vuruşmalar, pambıq, buruqlar arasında kitablarını və şiirlər, çoban, səhər poeması, sındırılmış saz, azadlıq dastanı və digər əsərlərini də yazmışdır. Demək, 1935-ci ildə Sovet İmperiyasının 15 illiyinə əlaqədar bir müsabiqə keçirilirdi. Orada 74 əsərin içərisində məhz Mikail Müşfiqin yazdığı səhər poeması ilk yeri tutmuşdu.
Bundan sonra da tabii ki Mikail Müşfiq'in dostları olduğu için düşmənləri de var idi. Hatta öz dostları arasından da yani Mikail Müşfiq'in əleyhinə yani yazanlar, onun barədə danış verənlər, danış yazanlar olmuşdu. Tabii ki ürəkdən yox, qorxudan yazmışdılar. Daha sonra Mikail Müşfiq görür ki artık onun başı üzerinde qara buludlar əmələ gəlir. Ona göre o Stalinə poema həsr edir. Bir müddət onu rahat bırakırlar. Daha sonra 1937-ci ildə artıq Mikail Müşfiqi həbs edirlər. Həbs edilməmişdən qabaq o 1937-ci ildə artıq onun 10 kitabı işıq üzü görmüşdü və 11-ci Çağlayan adlı kitabını nəşriyyata verir və həmin kitabda da şairin Tərtər Hes, Mingəçevir Həsrəti, Duyğu Yarpaqları, Yenə O Bağ Olaydı və digər əsərlərini o kitabda çap elətdirmək istəyir. Sadece imkan tapmır, tabii ki onu həbs edirlər və onun külliyyatı 1937-ci ilin oktyabrın 13-də yandırılır və onun Çağlayan kitabını tabii ki dostu Şəmsəddin Abbasov nəşriyyatdan götürür və bir də 1956-cı ildə, yəni may ayının 23-də ona bəraət verildikdən sonra artıq o kitabı üzə çıxardır və 1957-ci ildə Mikail Müşfiqin iki ciltlik kitabı. Orada uşaq şeirlərdə. Bəli, uşaq şeirlər təbii ki. Uşaq ədəbiyyatına da müraciət edir. Tərcümələri də var. Təbii ki, tərcümələrindən deməli, Axundzadənin Puşkinin ölümünə həsr elədiyi şərq poemasıdır, tərcümə edib. Xəyyamın rübailərini tərcümə edib. Və bir sıra Mayakovskidən, Bayronundan və digər yazarlardan təbii ki, əsərlər tərcümə edib özü ərəb, fars, rus və Azərbaycan dillərində mükəmməl danışırdı. Təbii ki, Mikail Müşfiq bizim yəni yaddaşımızda gənc olaraq qaldı. O yəni 80-90 il yaşayıb yaradan ədiblərə bərabər yəni yaradıcılığı var onun. Dediyimiz kimi 11 kitabı işıq üzü gördü. Biri də 11-ci kitab onun ölümündən sonra işıq üzü gördü. Və Mikail Müşfiqin sözlərinə gözəl musiqilər bəstələndi. Məşhur xanəndələrimiz, müğənnilərimiz onun sözlərinə bəstələnmiş musiqiləri oxudular. Zeynəb Xanlarova, Gülağ Məmmədov, Rəşad İlyasov, Eyyub Yaqubov, Nəzakət Məmmədova və digər yəni, müğənnilərimiz onun sözlərinə yazılmış musiqiləri ifa elədilər. Və təbii ki, şairlər, yazıçılar da Mikail Müşfiq haqqında yazmışlar. Məsələn, Hikmət Ziyanın Bu Dərdi Kim Onu Dar, Mədinə Gülgünün Unudulmaz Müşfiq Üçün, Balaş Azərovunun Yenə O Bağ Olaydı, Nüsrət Kəsəməlinin Müşfiqin tarih əsərləri və digər əsərlər təbii ki yazılmışdı. 2020-ci ildə də bəstəkar Cavanşir Quliyev Mikail Müşfiq Ağırları adlı bir oratoriya bəstələdi. Təbii ki onda libretto müəllifi Sabir Rüstəm xanlıdır. Daha sonra 1968-ci ildə Müşfiqin heykəli hazırlanır. Təbii ki Mikail Müşfiq öz əsərlərində, öz şiirlərində sosial və mədəni fikirlər də yazırdı. O özü qeyd edirdi ki, özün dediyi kimi, azad olmayan mədəniyyət mağmındır. Azad olmayan incəsənət bir müddətdən sonra yox olacaqdır. Deməli, Mikail Müşfiqin əsərləri 2019-cu il, Nazirlər Kabinetinin 2019-cu ildə 211-ci saylı qərarına əsasən Mikail Müşfiqin irsi əsərləri dövlət varidatı elan olundu və Mikail Müşfiq, yəni dövlət varidatı, əsərləri dövlət varidatı elan olunan yazıçıların sırasına daxil oldu. Təbii ki, bizim qonağımız indi qonaqlarımızı təqdim etmək istəyirəm. Xəzər Süleymanlı və Rəşad Mikailov. Deməli, Mikail Müşfiq özü gözəl bir şey demişdi, həqiqətən. Deyir ki, şeir bu dünyanın ağlı və ürəyidir. Səmimiyyət və təbiilik bunları bir-birinə əlaqələndirir. Təbii ki, Xəzər Süleymanında da bu səmimilik, bir təbiilik var. Təbii ki, onu da bizə bu sevdirib. İndi də gəlin həm Xəzərin ifasında, həm də Rəşad bəyin ifasında biz Mikail Müşfiqin gözəl şeirlərini dinləyək. Hər birinizi salamlayıram. Zəkəriyyə qardaşıma təşəkkür edirəm bizi dəvət elədiyi üçün. Və ümumilikdə hər birinizə minnətdaram ki, Müşfiqi bu cür xatırlayırsınız, bu cür dəyərləndirirsiniz və çoxdan idi ki, əslində planımız da var idi ki, burada olaq. Zəkəriyyə ilə hər dəfə danışanda üzrxahlıq edirdim ki, müəyyən məqamlara görə gələ bilmirdim, amma
bu dəfə nəhayət ki, alındı. Nə yaxşı ki, elə belə bir gündə alındı. Və hər kisinə minnətdarım Müşfiq haqqında belə ətraflı məlumat verdiyi üçün bizim də bilmədiyimiz müəyyən məqamları öyrənmiş olduq. Və mənə görə Müşfiq Azərbaycan poeziyasının ən həssas nöqtəsidir. Və baxmayaraq ki, bizim poeziyamızın əsrlərindən yaşı var, amma soruşsalar ki, Azərbaycan poeziyasının yaşı neçədir? Mən elə 29-30 yaş deyirəm, çünki Müşfiqlə həm yaşı da hesab edirəm bizim poeziyanı. Həmişə gənc, həmişə məhəbbət dolu, eşq doludur. Və mənim də səsləndirdiyim şeirlər arasında Müşfiqin çox şeirləri var ki, onları səsləndirmişəm, sevərək səsləndirmişəm. Ən azından onun ruhunun daşıyıcısı olmaq fəxirdir, şərəfdir. Bunu sizin üçün oxuyarıq. Rəşad Mikayılov isə mən şeiri oxuyub bitəndən sonra təqdim edərəm. O da şeirləri ifa edər sizin üçün. Belə istəsəz, biz başlaya bilərik. Müşfiqin çox sevdiyim şeirlərdən biri, şeirlərindən biri Gecə Düşüncəsi adlı şeirdir. Biz bu saraydakı konsertdə də söyləmişdik və növbəti konsertimizin də adını elə xoşladığım bir gecə, belə bir adla başlayırıq. Xoşladığım bir gecə, yerlər, göylər işıqlı. Ay bir sərxoş göz kimi ulduzlar, yaraşıqlı. Bunları seyredərkən, biraz fikrə gedərkən fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə öylə gəldi ki, bizlərdən əvvəl nə yer, nə göy, nə həyat olmuş. Nə bu uçsuz bucaqsız, gözəl kainat olmuş. Gecə sakit, düşüncəm sakit deyildir fəqət. Gözlərimin önündə canlandı bir həqiqət. Fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə öylə gəldi ki, dünyanın sellərində çalxıyan bizim həyat sağda, solda döyüşmüş, sonra yoluna düşmüş. Nə dayanmaq vaxtıdır, gözəl dostum, sən də gəl. Seyr edəlim qol-qola bu zümrüt çəmənində gəl, gözünə bircə bax, hər ulduz bir sarı gül, yarı qonca, yarı gül. Səni gördüm xəyalım ənginlərə o qədər yüksəldi ki, mənə öyle gəldi ki, bizlərdən əvvəl nə yer, nə göy, nə həyat olmuş. Nə buluşuz bacaqsız, gözəl kainat olmuş. Təşəkkür edirəm. Mən sizi çox yormamaq üçün ardarda şeirlər oxumayım. Biz ona görə əvvəldə ya həyat yaradıcılığını danışdıq ki, siz çoxlu şeylərdiniz, yorulmuşsunuz, xoşdur. Rəşad Mikayılov da mənim çox sevdiyim son zamanlar şeirlər səsləndirən ifaçılardan biridir və birincisidir demək olar. Çünki bunu sizdən yaxşı bilən olmaz. Bilirsiniz ki, şeirləri duymaq üçün nə lazımdır? Ürək lazımdır. Və burada da düşünürəm ki, ürəyi gözəl insanlardır və o ürəkdə Rəşadda da var, çünki biz baxmaqla yox, qəlbimizin gözü ilə görməyə çalışırıq sizin kimi və siz oxşamaq istəyirik bu məsələlərdə. Ona görə də çox danışmıyorum, Rəşada söz verək, o da xüsusunmuş. Mən də salamlayıram hər kəsi, dəvət üçün təşəkkür edirəm. Əslində mən şeirləri əzbər bilirəm, amma o qədər həyəcanlıyam, bağışlayın, kitabdan oxumaq olasam. Amca. Bilməm məni nə üçün atmış, unutmuş. Cəbr-ü cəfasına qurban olduğum. Yoxsa özgəsinə üzünü tutmuş. Yeni sevdasına qurban olduğum. Mən dilbəri sordum, gəlib gələndən. Dedilər, barışmaz. Küsmüşdü səndən. Mən iltifat etdim, o qaçdı məndən. Qaçqın ədasına qurban oldum. O mənim sevgilim, o mənim sonam. Onsuz üzüm gülməz, açılmaz ayvan. Bilməm harda qaldı,
o nazlı duruma, o xoş sədasına qurban oldum. Ayrılıq oduna könül dayanmaz. Eşq oduna yanan bir daha yanmaz. Çəkdiyim nailədən nə üçün oyanmaz? Şirin röyasına qurban olduq. Çox sağ olun. Davam edin şiirlərinə. Sizdən də kimsə şiir oxuyublar. Yəni, buyurun, buyurun. Bəli, bəli. Şiir oxumaq istəyirəm. Sizin qiraətiniz möhtəşəmdir, mükəmməldir. Sadəcə şiir. Hə, mən oxuyum. Gözümdə yaxşı görmür, açıq mülə unutmuşam. Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyən ellərdən küsərəm, səndən küsmərəm. Gözlərim misaldır axan çaylardan, kirpiyin oxlardan, qaşın yaylardan, qarşımıza gələn uzun aylardan, illərdən küsərəm, səndən küsmərəm. El içində bizə deyirlər sayadlı, tərlan ovçusuyam, ruhum qanadlı, ilham pərisinin açdığı dadlı dillərdən küsərəm, səndən küsmərəm. Çox sağ ol. Qarşımda nazlanıb yenə gülürsən. Bilsən gülüşlərin nəyə bənziyir. Mən desəm artıqdır, özün bilirsən. Lale yarpağında şeyə bənziyir. Sənin gülüşlərin bir rüzgar kimi əsərkən arzumun gül açılır. Gülsə dodaqların ulduzlar kimi ruhuma bir sərin işıq saçılır. Söylə, gözəllərin dodaqlarından bu oynaq gülüşlər umulmuş mudur? Sənin hər qəhqəhən ay kənarından keçən bulut mudur? Uçan quşmur. Sənin gülüşlərin yaz səhərindən hissimə, fikrimə sanki rəng alır. Gül ki, şeirlərim gülüşlərindən qırılmaq bilməyən bir ahəng alır. Sən güldüyün zaman bu şad günümdə açılır qarşımda canlanır bahar. Bəzən baş ucumda, bəzən önümdə şimşəklərim çaxar, sularım axar. Cahan ki solmayan bir bahçə vardı. Burada rəvadır mı gülmədən ölmək? Yazıq o şəxsə ki, qara qabaqdır. Nə gözəl yaraşır insana gülmək. Təşəkkür edirəm. Ah bu uzun sevda yolu. Vurulur mu başı, könül? Nişan aldım, kaman tutdum. Dəydi oxum. Taşa könül, bir ot düşdü buluduna, yandı könül eşq oduna, qaldım hicran umuduna, ey qırılan şişə könül, tərlansan, göydən enməzsən, bu torpaqda sevinməzsən, mən dönərəm, sən dönməzsən, yaşa könül, yaşa könül. Çox sağ olun. Ah bu uzun sevda yolu, vurulur mu başa könül? Ah bu uzun sevda yolu, vurulur mu başa könül? Nişan aldım, kəmənd attım, dəydi oxum daşa könül. Nişan aldım, kəmənd attım, dəydi oxum daşa könül. Bir ad düşdü buluduma, yandı könül eşq oduna. Bir od düşdü buluduma, yandı könül eşq oduna. Qaldım hicran umuduna, ey qırılan şüşə könül.
Mən dönərəm, sən dönməsən. Yaşa könül, yaşa könül. Yaşa könül, yaşa könül. Bravo. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham yazardım səhər axşam. Arzuya bax, sevgilim, tellərindən incəmi, söylə, ürəyincəmi. Yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından. Qardaşından, bacından, çəkinərək çox zaman söhbəti dəyişəydim, mənimlə eyişəydim. Yenə də bir uraydı, qəlbimiz gizli-gizli, sənə yəsmər bənizli. Bu yaz bir başqa yazdı, bu yaz daha xoşdur, daha da xoşdur. Vay o qəlbə ki, boşdur. Hər pükdə bir həvəs, hər bucaqda bir umud. İnsanlar daha məsul, duyğular daha incə. Fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların vüqarı, tələbi daha yüksək, yolumuzdan daş kəsək, təmizlənmiş bir azda. Ellərin keyfi sazdır, bu yaz bir başqa yazdır. Yenə o dağlıydı, yenə o qumlu sahil, sular ətəydi, dildi. Saçın kimi qıvrılan dalğalara dağaydım. Dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlayarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqanclıqlar doğaydı. Məni hirsim buğaydı, cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı. Sular xırçın olaydı. Bu nə gözəl şeirdir, bu nə gözəl mənzər. Gəlin, baxın Xəzərə, çıxalım buzovuna dağcıq qaralıqlara. Seyrə dalın bir ara, gecələr sayrışırkən ulduzlar lalə kimi, işıqlar jalə kimi çilənib dağlarkən ətrafa damla damla, ən yaxın bir adamla nə gözəldi dinləmək suların nərməsini. Təbiyyətin səsini, nə gözəldir dolaşmaq isti yay fəsilləri, bu sərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz. Şəklindəki sulara baxaraq ləzzət almaq, bu mavi şehrə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən ürküb çəkinmək. Hər dalğa bir kişniyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bağ olardı, sevdalar ölkəsində, o söyüd kölgəsində. İnci qumlar üstündə yenə verib baş-başa, yayı vuraydıq başa. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi. Yarpaqlar arasından uzadaraq əlini, oxşayaraq telini, gecələr daryaydı saçlarını, ay gözəl, sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim, asılaydı sözlərim könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar, can ciyər olacaqlar. Biraz da uzaqlara açacaqlar yelkəni, ruh yeni, həyat yeni, çıxacaqlar göyləri aşaraq dönə-dönə. Bulutların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına, efir boşluqlarına. Vaxtilə bir kölgədə hür yaşamaq istəyən bu insan oğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdır.
dünya yan olacaktı. Yine o bağ olaydı. Yine yığışarak siz o bağa göçerdiniz. Biz de muradımızca feleğden kam alaydık. Size komşu olaydık. Yine o bağ olaydı. Seni tez tez göreydim. Kaleme söz vereydim. Her gün bir yeni nağme, her gün bir yeni ilham yazaydım seher akşam. Arzuya bak sevgini, tellerine inince, sevgiyle yüreğince. Azerbaycan, el bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam doğma vətənimsen, ayrılarmı könül candan, Azerbaycan, Azerbaycan. Sağ olun, çok sağ olun. Sağ olun. Yurtun belki mahnı okumuş olabileceğin. Ha, sonunda biz kardeşim alın. Ben buyursun. Mahnı okusun. Bundan değil. Mahnı okusun. Mahnı okusun. Sevgilim söyleme vefasız mənə. Mən ki yad edirəm her zaman, her zaman seni. Qalbimdən bir can qopara bilməz, qopara ne tufan seni. Yazmışam adını güne aya aya mən. Düşmüşəm eşq adlı bir səhraya mən. Ne tufan seni, ne boran, ne tufan, ne boran, ne tufan, ne boran seni, ne tufan seni. Allah şairimize rahmet eylesin. Allah rahmet eylesin. Çok sağ ol. Çok sağ ol Eftin Bey, Səs və Qüvvət, hörmətli tədbir iştirakçıları, hər biriniz xüsusi təşəkkür edirik. Və bizim dəyərli qonaqlarımız olan Xəzər Süleymanlıya, Rəşad Mikaylova, biz kitabxanımız adından dərin minnətdarlığımızı bildirdik. Çox sağ olsunlar ki, gəldilər. Bugün bizim ruhumuza toxundular, biz minnətdarıq. Və bir məqamı da qeyd edim ki, Mikayıl Müşfiq İrsinin kitabları bizim Respublika Gözəllər Kitabxanasında mövcuddur və eyni zamanda səsli versiyada da şeirləri var. Əgər kimsə üzv deyilsə, kitabxanamıza üzv olub və bu şeirləri əldə edib dinləyə bilərlər.
Teşekkür ederim geldiğiniz için. Sağ olun. Çok sağ olun. Özümüz özümüzü alkışlayalım. Şimdi bir sürü millet var. Şimdi ben her şeylerle yapıyorum. Sağ olun.